Oktyabrın 12-sinə gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən milli aza verilən məlumata görə Bakıda və Abşeron yarımadasında dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin səhər yarımadanın bəzi yerlərində çiskinli olacağı ehtimalı var. Cənub-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 14-17 dərəcə isti, gündüz 19-21 dərəcə isti olacaq. Bakıda gecə 15-17 dərəcə isti, gündüz 19-21 dərəcə isti olacaq. Atmosfer təzyiqi 767 mm civə sütunundan 764 mm civə sütununa inəcək. Nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında əsasən yağmursuz, lakin bəzi şərq rayonlarında yağış yağacağı ehtimalı var. Ayrı-ayrı yerlərdə duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 11-16 dərəcə isti, gündüz 17-22 dərəcə isti, dağlarda gecə 0-3 dərəcə isti, gündüz 3-6 dərəcə isti olacaq.